90-cı ilin yanvarında Azərbaycan təlatümlü günlərini yaşayırdı. Terörçü ermənilər getdikcə azğınlaşırdılar. Sovet dövləti isə bütün bu olanlara göz yumur, Azərbaycan torpaqlarının işğalına, Azərbaycanlıların divan tutulmasına aşkar və gizli yolla himayədarını gedirdi. Azərbaycan xalqı dərdindir ki, SSRİ dövlətini öz geçirmək göstərməkdir. Necə bu yola imperiyayı bu evrəmini atmaqla və müstəqillik qazanmaqda idi. Amma imperiya isə azadlıq əldə etmək istəyən xalqa divan tutmağa hazırlaşır. Açdı bir təhər, yazıldı tarixə bu qanlı gecə. Elə bir göylərdə yıldırım çaxdı, məsum rəngləri yandır yaxdı. Xəzər axanqana sakitcə baxdı, yazıldı tarixə bu qanlı gecə. Yataqda yatanlar silah sıxdılar, qocaya qadına silah sıxdılar, yurdumun adına silah sıxdılar, yazıldı tarixə bu qanlı gecə. Şəhidlərin qanı axmadı hədər, o qanlı gecədən alındı bəhər, üç rəngli bayraqla açıldı səhər, yazıldı tarixə bu qanlı gecə. Bir gülləsinə qurban gedirkən, gözünü sabaha dikdi şəhidlər, üç rəngli bayrağı öz qanlarında vətən torpağına çəkdi şəhidlər. Zalim öyülməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə ölümü kamına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətil günü mümkünə döndərdik çox namümkünü. Xalqın qəlbindəki qorxu mülkünü o gecə dağıdıb söktü şəhidlər. Tarixi yaşadıq diləyinizdə bir yumruğa döndük. O gecə biz də yıxıb köləliyi ürəyimizdə cəsarət mülkünü tikdi şəhidlər. Onlar susdurulan haqqı dindirər, qaraca torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər. Axı el qeyrəti çəkdi şəhidlər, dözdü hər zillətə, dözdü hər şeyə, dünyada mənim də haqqım var deyə, kütləni xalq edən müqaviləyə, qanıyla qolunu çəkdi şəhidlər. İnsan insan olur öz hünəri ilə, millət millət olur xeyri, şəri ilə, torpağın bağrına, cəsədləri ilə, azadlıq toxuma əkdi şəhidlər. Azadlıq nəğməsin xalq ucatmışdı, mübarizlər qızıl qana batmışdı, canilərin son nəfəsi çatmışdı, qan səpələnmişdi o gün meydanda, 20 yanvar 1990'da. Ana mən gedirəm, bəlkə gəlmədim, cənnətdə səninlə görüşərik biz, bəlkə bilmədim, zülm etdim sənə, haqqın ay dərgahında görüşərik. Azərbaycan bayrağını qoymarıq yata, şəhidlər qadını qoymarıq bata, xainlər vətənini qoymarıq sata. Qan ləpələnmişdi o gün meydanda 20 yanvar 1990'da.
ustadır. Bu torpağı vətən etdi, cəlcə cəlcə gömülən can. Bayraqları bayraq etdi, köylən köylən tökülən qan. Müqəddəsidir o qara torpaq, müstəqillik istiqlaldır. Əli alın gələn savaş, özgürlüyə gələ sal. Burda səs gələr burdan, burda səs bu havayı. Qan avaş verir burda burdan, burda ailəm qan havayı. Salam söylə, emir başın, şəhid ruhu titrəsin, nalə çəksin, öpsün daşın, zəmin xarə səkməsin. Zəmanlar bizim şərqi şərqindən xəbərdar deyilmiş. Əli Yağlı Maykin sürəsində Azərbaycan sevgisi olan yüzlərlə oğul və qızlarımız. 13 yaşlı İlqardan tutmuş 73 yaşlı vəfadar kişiyə kimi neçə insanlarımız şəhid oldu. Xalqın bağlı günlərində, yolların günlərində, Heydər Əliyev Azərbaycanın nümayəndələrinə olmuş yıldızlarda çıxış edilmiş və xalqla birlikdə olmuş çıxış 20 yanvar faciəsinin humanizasiyası çoxun siyasi Xalq doğma oğlunun Heydər Əliyev kimi şəxsiyyətinin onun olduğunu görüb ürəkləndim. Bu gün arzumuzun azadlıq günüdür. Bu gün azadlığın zirvə günüdür. Ulu babaların səddiyindən, köyərdən millətin zərbə gündür. Bu gün yeni illərlə gələn yolların sabaha atsa gün qapısıdır. Haqqını istəyən mərd oğulların şərəflə gündür gün qapısıdır. Bu gün yer üzündə ən qədim xalqın özündən yenidən dönüm anıdır. Vətəni canından çox sevənlərin vətən qarşısında imtihandır. Bu gün azadlığın, müstəqilliyin qan ilə yazılmış təməl günüdür. Ölümün üstünə dik baxa-baxa, özgür yaşamağın bədəl günüdür. Bu gün rəkkədən, qorxunun xofun, ölümün əli ilə çıxan günüdür. Millətin dibləri, əcdahaları, birliyin gücü ilə yıxan günüdür. Nifrətə sevgizdik baxışlarımız, qanlı şəkillərdə naxışlarınız, günlərə qərb oldu başdaşlarınız, namuslu, qeyrətli, nakam şəhidlər, dərli köylərimizə namərd edilmiş. Döndü dinləsə vətən naməsi, dindi anaların ahı naməsi, axdı gözlərin yaşı işlərində. İgidlərim şir olacaq, vətən mütöv bir olacaq, yurtlar əziz pir olacaq, gələcək o elim mənim. Bülbül havalanıb uçmur, inciyibdir qönçəm atmır, daha qızlar dərib qatmır, gəlib çəyib gülüm mənim. Gürurum vüqarım enməz, hərarətim odun sönməz, Qarabağdan üzüm dönməz, yol gözləyir gülüm mənim. Qisas hara, söhbət hara, düşmənə vuracam yara, uzanacaq dilim mənim. Bu faciədən sonra xalqımız hər il 20 yanvarı günün xalq üzüncü günü böyük ehtimalla qeyd edir. Bugün olduğu kimi, o gündə İlham Əliyev dediyi kimi, xalq Qüddəmir hüquq altında birləşdi və onun bildiyini qırmaq istəyənlərə qarşı mübarizə apardı.